13 olaraq Vətən müharibəsinin qəhrəmanlarını sizə təqdim etməkdə davam edirik. Bugün qonağı olduğumuz şəhid ailəsinin taleyi yəqin ki, yaddaşlardan heç vaxt silinməyəcək. Çünki Məmmədovlar ailəsi iki oğlunu eyni gündə bu vətənin, torpağın uğrunda bir gündə şəhid verib. Ana Məmmədova Hicran bildirir ki, Bəhram və İman heç vaxt bir-birindən ayrılmazdılar. Amma mən özümü onunla təsəlli verirəm ki, torpaqlarımız azad olundu və mənim iqid övladlarımın da bu qələbədə payı var. Şəhidlik zirvəsindən yüksəlmiş Bəhram və İmanın atası İlman Məmmədov da həyat yoldaşı Hicran Məmmədova kimi çox qururlu və məğrur şəkildə ifadə etdi fikirlərini. O bildirdi ki, hər gün Bəhram və İmanla əlaqə saxlayırdıq. Onların zəngləri gəlməyəndən sonra içimdə bir his mənə deyirdi ki, uşaqlarımın başına pis iş gəlib. İki uşaq böyüyəkdim. Belə bir uşaqdırsa olar, yəni həyatda, nə bilim, olar mənim üçün hər şeydi həyatda. Yəni, onları qardaş bilirdim özümə, nə bilim, oğul bilirdim, qız bilirdim, hər şeydi olar mənim üçün. Bir tərəfdən, yəni onların müharibədə döyüşdükləri ilə, yəni fəxr edirəm. Yəni, onlar elə bir adaşdılar ki, yəni, fəxr edəməli adaşdılar. Bir tərəfdən ağırdı. Yəni, iki babamın ikisində şəhid vermişim. Bir tərəfdən də yəni, ona sevinirəm ki, torpaqlarımız alınır. Ermənilərdən qısasımızı almışıq. Torpaqlarımızın dəyərimizdədir, şükür Allaha ki. Biraz sıxıntı gəlir mən ona görə ki, biraz mənim üçün ağırdır. Yəni, iki uşağım var, onlardan başqa evladım var. Onlar haradasa sıxıntı keçir, bu dəmişlər, mənə qalmışlar, qalaslanlar. Mən onlarla dost olmuşam. 28-də Zəngiliyəndə əsgər Hüseynov vardı ki, onların yanında onları qəhdikəmini yaramıyor. Uşaqları soruşanda dedi ki, uşaqlar ölüyün yanında. 29-ı, 30-ı, yəni çox yerlərlə əlaqə saxladım. Onların hər gün mənlə zəngi olub, cəhdədə döyüş bölgəsinə baxmayaraq, hər gün əlaqələr olub. Ayın 30-unda artıq qərar almışdım ki, Fecrüyə çıxmalıydım. Qardaşım oğlumla danışdım, gəlir, çıxacaq Fecrüyə. Səhər-səhər, saat 8-də əsgər Hüseynov mənə zəng edəndə ki, onlar kəmlərindən kimsə telefona gedilmiyor. Kəmlərindən burada heç kəs yoxdur. Bu telefonu götürüb bayra çıxanda, Allah verdi ki, aç telefonda, onlar da çox yaramadı. Yenə şeylər vardı ki, mən sonra demirdim, əsgər Hüseynov yaramadı, demirdim ki. Demiş yerindən din gəlirəm. Bayra çıxdım, dedim ki, əsgər nə var, mənə əyib edildi, yoxsa da hər şeyi bilir. Allah bugünə kimi danış, mənlə danışmayıblərsə, demək olar ki, artıq mənə bir bayandır ki, bunlar sağlayırlar, nədirsə, başlarında nəsə var. Ağladı kəmi, heç nə deyə bilmirəm. Nə dər deyimsə, nə dedim, yox, deməlisin. Dedi ki, uşaqlar iki şey. Uşaqlar ikisi də razı oldu, biz də razı olduq. Vətən yolunda getməyə, əsgərliyin çəkməyə yaradılar. Ola saldıq, görə görək, ola saldıq, getirək. Hər zatda gedib dəyirdik olaraq. Görüşürdük, danışırdık telefonlarla, olanla maraqa. Axırıncı görüşümüzdə bizi Füzuliyə çağırdılar ki, Füzuliyə gəlin bizə. Getdik Füzuliyə. Gedəndə də nə lazımdır, əlimini aldıq, apardıq, saldıq, dərdini getdik. Həmişə mənə deyərdi ki, ana, sən gələndə elə gətir ki, mən bütün uşaqlara paylayabilirim.
Qoy deməsinlər ki, İmam Bəhrəmin anası gəlir, balalarına gətirir, bizə gətirmir. Mən də həmişə gedəndə nə aparsaydım, hamısını aparardım. Bütününə paylayardım ki, hamı mənim balamdır. Görüşdük, elədik, yedilər, içdilər, uşaqlar, dedik, gördük. İmam mənlə vidalaşdı, ayrıldı mənlə, Bəhrəm də getdi İmam. İmam dala qayıtdı, təzədən qudaladı məni ki. Dedi, ana, mənim bir xaişim var, şəhidləri desinlər. Şəhidləri deyib, hamı ağlasın. Mənim bütün dostlanışım hamı şəhid oldu ona. Deyim şəhidləri. Şəhidləri heç kəs yaddan çıxartmasın. Şəhidlər üçün hamı ağlasın. Sözü mən bilmədim, uşaq mənlə vidalaşır. Mən yola saldım, o mənim belə axırıncı uşağımla, axırıncı görüşümlə, axırıncı danışmağımdır. Bütün çıxışı tərimdə, bütün Azərbaycan xalqına da deyirəm ki, şəhidləri unutmayın. Bu imanla Bəhrəmin arzusudur. Yəni, həmişə yada salın, həmişə ağlayın olardı. Şəhidləri unutmayın. Çox sağ olsun ki, mənim uşaqlarım gəlib bizləri axtarır. Bizləri çəkirlər. Bütün efirləri verirlər. Onların zəhmətləri də böyük. Çox sağ olun. Hər şey üçün sağ olun. Əfqəmin yanında uşaqlar ikisində şəhid olmuşdu. Dedim, uşaq, son sözləri sənə alırdı. Dedi, heç nə, imanın bizdə deyir, son sözü bu oldu ki, hər dəfə də deyir, bunu deyirdi ki, özünüzü qoruyun, özünüzü qoruyun. Elə deyir, iman keçinənə yaxın, qardaşınız gördü ki, onun səsi deyir, bir gəlmirdir, qalxdı ki, imanın səsi gəlmir, qalxanda deyir, Bəhrəm deyir, sənə pəlləyim. Bilsən, yox, Məhmətdə yaratıq ki, biz Füzuliyə getdik ki, orada əskərlər vardı, uşaqlar ona getirmişdi ki, təbir vermişdilər, uşaqlar gəlib, darlat gəlməyib. Gecə biz uşaqları 11 dənə şəhid edib. Bizə oradan müraciət elədilər, bildirdilər ki, Beyləqana gedin, Beyləqana aparın. Biz getdik, səri girəndə qardaşım oldu, inəmizdir orada. Ərbi prokurorlar var, demişdən tip var ki, et ki, ər nəyə hazırsınız, yəni ki, baxmaqdan. Dedim, mən ayını 27-sindən hazırım, səndə vardım. Mənə şallah görsün. Səri girəndə mən Bəhrəmi tanımam. Sivətin verməmiş, dedim, Bəhrəmi qardaşım oğlumdan. Prosa sadəcə iman orada biraz. O momentdə iman orada yoxudur, sənin gətirində maşınlarla qarışıq düşür. Onlar da çətinliklə var, oradan götürmüşdür. Elə oldu ki, müstəndik edildi, bəlkə də ola bilsin ki, iman sağdır, dedim, yox. İman sağ olamaz. Etdi ki, bunu sağdır, nədən istəyirsiniz? Bizim qardaşın bir şəhid sonrasında şəhid. Uşaqlar şəhiddir. Erman mənə dedi ki, uşaqlar yaralıdır. Mən yaralı bildim. Mən ailəmi heç vaxt tək qoymamışam da, dedim, nə olur olsun ki, mən bu yola gedirsə İlman müharibə bölgəsinə gedirdi. Mən İlmanı tək qoymadım. Uşaqlar da istəməzdi ki, ataları tək yola çıxsın. Mən özümdə. İlmana qoşulub, uşaqların qalıcına gedmişəm Füzuliyə. Orada bilmişəm ki, uşaqlarım şəhiddir. Mafaların arasındaydım mən. Mənim balamdan əlavə da. Şəhid balalar vardı, hamısını yığmışdılar bir yerə. Mən hamısını deyib ağlayırdım. Ancaq da bilmirdim, balalarım şəhiddir. Ailə mənə deyəndə ki, uşaqlar şəhiddir. Onu da bildim ki, mən balalarım şəhiddir. Uşağı, mənim fikrim vardı ki, uşaqların hər ikisini evə yetirməkdir. Ama ki, gün axşam, yanlarına yazıqam gəlsin. Uşaqları Şüvalan məscidində verir. Mən sənə icazə verirəm, səhərə kimi, kim istəyirsən, yanında bütün polis əməkdaşları yanında olacaq. Mən başlamışdım istəyirəm. Rusan olaraq amma elə bir vəziyyətdə idi ki, mən
anılarla Allah'ın var. Ona göre aile cemiyeti benden danışandı. Bir söz işlettiler ki atanıza muayet olsun. Cici olarak ettim ki dedim siz gelin bağışlayasın ki ben onu tek koyardım. Seher sataktı o var. Mescidi gittim. Sağ olsunlar ki orada polis emektaşları da vardı. Ben orada da ki uşaklar çekmiştiler. Ancak orada olarak bir de bana kayıttım ki dedim bu zirveni ben size verelim. Ben bu zirveni siz kazanırsınız. Şehitli zirvesi de herkese nasip olan değil. Ben de arzum aldım. Şahı şerbetimden de çıkmam. Allah herkese o zirveni verebilir.